Türkü ve Çepiş. Biri vardı, biri yoktu. Kalın bir meşede bir tülkü vardı. Günlerin bir gününde tülkü meşe cığırı ile gidirdi. Yol gede gede gözünü ağaçdaki qarğadan çekmirdi. Elə bu vaxt tülkünün ayağı daşa ilişdi və o yumbalanıb yaxındakı dərin su quyusuna düşdü. Tülkünün bəxtindən quyuda su çox az idi. O nə qədər əlləşdisə də quyudan çıxa bilmədi ki, bilmədi. Yorulub lap əldən düşdü. Sakitcə oturdu quyudun dibində. Bu vaxt yoldan bir çəpiş keçirdi. İsti çəpişi lap bir təhər eləmişdi. Özü də yaman susamışdı. Yaxınlaşdı quyuya ki, biraz su içsin, sərinləsin. Quyuya eləndə orada sakitcə oturmuş tülkünü gördü və təəccübləndi. Tülkü lələ, orada nə gəzirsən? Tülkü tez özünü yığışdırıb, ayağını ayağının üstünə qoydu. Çəpişi aldatmaq üçün yalan söylədi. Heç bilirsən bu necə yaxşıdır? Sərin quyuda oturmuşam, sudan içib sərinləyirəm. İstəyirsən sən də gəl, yer də var suda. Çəpiş sevindi. Nə yaxşı, onda mənə də yer elə gəlirəm. Belə deyib, düz quyuya tullandı, tülkü hissləndi. Heç tullana bilmirsən, bütün üst başımı yaş elədin. Ayağını qoydu çəpişin belinə, oradan isə başına, sonra tullanıb quyudan çıxıb qaçdı. Çəpiş aldadıldığını başa düşüb mələməyə başladı. Çox mələdi, az mələdi, səsinə dostları gəldilər, köməkləşib çəpişi quyudan çıxartdılar. Xilas olmuş çəpiş dostlarına təşəkkür elədi və söz verdi ki, bir də tülkünün kələyinə heç vaxt inanmayacaq. Dostlar hamısı bir yerdə çəmənliyə oynamağa getdilər.